azal, devlet tarafından bütün tereler alınıbdır. Devlet tarafından bütün aeroportlar tikilibdir. Bəs bunun dövlətə verdiği mənfəət gəlir nədir? Bu tərələr alınır. Onlar istismar edilir. Bəs bunun gəliri haradadır? Bu sualları araşdırmaçı jurnalist Cavanşir Həsənli öz Facebook səhifəsində yazıb. O qeyd edib ki, biz çoxdan yazırıq haradadır. Hətta bir çoxlarının sənədlərini, fotolarını da yaymışıq. Əziz Hürriyyət TV tamaşaçıları, həmin sənədləri sizin diqqətinizə də çatdırırıq. Batumidə 31 milyon dollar dəyərində Grand Gloria oteli, Tiflisdə dəyəri milyonlarla dollar olan Tiflis Palace oteli, Tiflisdə bahalı Veranda restoranı, Batumidə bir neçə milyon dollar dəyərində Golden Palace oteli və kazinosu, Naftalanda Qarabağ Resort and Spa 5 ulduzlu otel və müalicə mərkəzi. İsmaili rayonunda yerləşən Bədo bulağının yaxınlığında 8 hektarlıq ərazidə Vəhsudan düşərgəsi. Nabranda 30 hektar sahədə villa. Qala qəsəbəsində 265 hektar badam bağı. Premium Bank Açıq Səhmdar Cəmiyyətində keçmiş Silkway səhmlərinin 29,85%-i. Sahəsi 12.500 kvadratmetrdən artıq Gazelli Kosmetika Fabriki. Londonda yerləşən Saroka Limited şirkəti. Londonda yerləşən 18,4 milyon dollar aktivləri olan Gazelli International Limited şirkəti. Həmçinin 41 milyon dollar aktivləri olan Gazelli Art House Limited şirkəti. Gürcüstan, Azərbaycan, Ukrayna və Türkiyədə Gazelli Gözəllik və Masaj Salonları şəbəkəsi. Türkiyədə DMZD Tekstil Dış Ticaret Limited şirkəti. Londonda Set Intelligence Limited şirkəti. Azərbaycanda Gazelli Group şirkəti. İtalyan kürəkəni Ignazio Coraci'nin direktoru olduğu Airport Servicing Company Limited törəmə şirkəti. İtalyan kürəkəninə aid ASG Londonda yerləşən Handling Italia Limited şirkəti. Yenə Londonda yerləşən İtalyan kürəkəninin direktoru olduğu Cargo Invest Limited şirkəti. Londonda yerləşən ASG Handling Limited şirkəti. Yenə də Londonda yerləşən AS582 Limited şirkəti. Londonda kürəkəninin direktoru olduğu Aviation Servicing Company Limited şirkəti. Onun əvvəlki adı Azərbaycan Airlines UK Limited, aktivləri 1 milyon dollardan artıqdır. Silkway UK LTD, keçmiş adı Eurasian Cargo Limited. Almaniyada HN Cargo Services GMH törəmə şirkəti illik dövriyyəsi 4,83 milyon dollar təşkil edir. SW Italia SRL illik dövriyyəsi 7 milyon dollardır. İngiliz kürəkəni Robert Norton'un direktoru olduğu Verisard Limited şirkəti. Bu şirkət Londonda yerləşir və Londonda yerləşən Seditation Limited şirkəti. Azalın bütün təyyarələri dövlət tərəfindən alınıbdır. Bütün aeroportlar dövlət tərəfindən tikilibdir. Bəs bunun dövlətə verdiyi mənfəət, gəlir nədir? Bu təyyarələr alınır, onlar istismar edilir. Bəs bunun gəliri hardadır? Bu nə vaxt ödəniləcək? Götürdüyü kreditləri gərək dövlət zəmanəti hesabına sonra biz ödəyək? Bu sualları səsləndirən İlham Əliyev, Azalın prezident Cahangir Əskərova, Azərbaycan Respublikasında mülki aviasiyanın inkişafında xüsusi xidmətlərinə görə 10 iyul 2010-cu ildə şöhrət, 11 iyul 2020-ci ildə 26 gün bundan əvvəl isə şərəf ordeni ilə təltif edib. Pandemiya dövründə ehtiyacı olanlara 190 manat qıymayan hökumət də Azala səxavətlə 86,9 milyon manat yardım edib. Bu statı Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu öz Facebook səhifəsində paylaşıb.